Her gecem oldu keder, kıssa felaket sensiz. Dualarla gözyaşının karıştığı anlar. Mən məsumun səsini çox sevirəm. Dağlar qədər məlhəmdir mənə. Ötüb keçənləri saf çürük eləmək. Mən məsumun səsini eşidəndə mənim xəyallarım Ağdama gedir gəlir. Nəyin doğru, nəyin yanlış olduğunu anlamaq anıdır. Məsumun səsi mənim üçün Qarabağın səsidir. Qürurun Təntənəsi filmi 19 fevral saat 15:00.